Uğrunda canını verdiyin vətən sənin mərdliyindən söhbət eyləsin. Bu torpaq uğrunda can verən əskər Allah məkanını cənnət eyləsin. Giyinib kəfəni çıxdın bu yola, sən üçün bir istəkli yar oldu vətən. Bugün vətən varsa sənə borclu yox, sənin yoxluğundan var oldu vətən. Cənnəti qazandın vətən eşqi ilə, ey odlar yurdumun igid əskəri. Zeyzid var olduqca pənah beləcək. Daim olacaksan diller ezberi. Çeviri ve